Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve ala ahli beytihi tayyibine tahirine masumine mukerremin. Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet eləməyi tövsiyə edirəm. Bugün de bu ikinci xütbədə Əl-Əleyhisselamın Həmmam xütbəsindəki bir kəlmənin ətrafında qısa şəkildə mövzunu davam elətdirmək istəyirəm. Əl-Əleyhisselam təqvallardan danışarkən buyurur ki, və nəşatən fi huda. Çox qiymətli sözlərindən biri Əl-Əleyhisselamın budur ki, buyurur ki, təqvalı insanların bu xüsusiyyətini görərsən ki, onların şadlığı hidayətlərindədir. Sevinci, ləzzəti hidayətlərindədir. Keçən dəfə mən dedim, necə bir xəstəni müayinə eləyəndə nəbzini yoxlayarlar, təzyiqini yoxlayarlar, ümumi vəziyyətindən agahlıq əldə olunar ki, bu sağlamdır ya yox. İnsanın mənəvi vəziyyətini yoxlamaq istəyirsənsə, o yoxlamaq üçün ən gözəl vasitə budur ki, bax gör, bu sevinc və şadlıq halındadırsa, bunun mənəviyyatı sağlamdır. Bax gör, bu acı həyat sürürsə, hər dəqiqədə bir hala düşürsə, bir havaya düşürsə, qanı qaradırsa, əhvalı pisdirsə, bil ki, onun mənəviyyatı sağlamdır. İnsan mənəviyyatının sağlamlığının birinci əlaməti bundadır ki, insan şad haldadır. Şadlıq halındadır. Və ən köklü səhvlərdən biri budur ki, insanlar bəzisi elə bilir ki, din insanları şadlıqdan məhrum eləyir ki, ahirətdə şadlıq görsünlər. Və yaxud da belə bir fikir var ki, din insanlara bəzi şadlıqları qadağan eləyib ki, bəzi başqalarını datsınlar. Əslində, din, bu sözlər yanlış sözdür. Dinin insan üçün qəm adında bir şey yoxdur. Dinə gəlmiş bir insan qəm nədir başa düşmür. Amma keçən dəfə bunun izahını dedi. Deyə bilərsiniz ki, axı dindarların ürəyində qəm var, hədisdə var, möminin qəlbində qəm olar filan. O qəm məsələ bundadır ki, sevincin təzahürüdür. Yəni, sevinc bəzən gülmək halında təzahür eləyir, bəzən göz yaşı halında. Amma bütün bu halların içində bir ürəkdə bir şadlıq və sevinc var. O acı qəmlərdən döyür. Və sən ki görürsən, bəs dünya əhli görürsən, bir eyş-işrət məclisidir, qəhqəhə səsi gəlir, gülüş səsi gəlir. Əslində deyir, onun ruhunun qəminin təzahürü bu sevincdir. Əslində ruhun fəryadıdır o. O əslində sevinc deyil. Allahı tanıyan adamın qəmində bir şirinlik var. Allahın qorxusundan, Allahın şövqündən göz yaşı axıdan adamın misalı o adam kimi deyir ki, əlindən malı çıxa, otura ağlaya. Ona bir müsibət üz verə, otura ağlaya. Onun qəmi acı qəmdir. Onun qəmində bir sevinc var, bir səfa var. Necə İmam Hüseynin əzasında görmüşsən, gözdən yaş gəlir, amma ürəkdə acılıq yoxdur. Ürəkdə qəm yoxdur. Qəm bir növ sevincin, sevinclə iç-içədir. Dinin məqsədi budur ki, insanda sabit sevinc halı yaratsın, şadlıq halı yaratsın. Dinin ən başlıca məqsədi budur. Ma ra'aytu illa cəmila. Xanım Zeynəb buyurur ki, gözəllikdən başqa heç nə görmədim. Düzdür, sinəmə dağ çəkildi, amma bu mənəmsilikdən doğan qəm dör deyə, bu qəm özü çox böyük bir şadlıqdır mənim üçün. Bilirsiniz, həyatı acı eləyən nədir? Sözün qısası. Həyatı acı eləyən, zəhərə döndərən bizim içimizdə olan mənəmsiliyidir. O mənəmsiliyi əz, ayağın altına qoy, sonra görəcəksən, acı heç nə yox imiş bu həyatda. Müsibət də sənə şirin gələcək. Əlləzinə izə əsabətun musibətun qalu inna lillah və inna iləyhi raciun. O kəslər ki, onlara bir müsibət üz verəndə, onlara elə bil ki, bir müsibət üz verdi, dərhal deyərlər, biz Allahdanıq və ona sarı qayıdacaq. Ona sarı dönməliyik. Yəni ki, bu müsibəti Allah verib, yüngül bir şeydir. Öz verdiyini öz alıb. Bu bir. İkinci də budur ki, mən elə bir məqsədə gedirəm ki, çox mühümdür bu itki mənim üçün.
Elden verdiğim çok mühim meseledir. Hərçənd qəm var ürəkdə, amma bu qəm acı qəmdir. İnna lillah və inna ileyhi raciun. Bu məntiqi başa düşen adam ki, bir yolla hərəkət edir sonsuz feyzə tərəf. Onda varlığından ləzzət alacaq. Mən varam deyə sevinəcəm. Başqa şey mənə lazımdır. İmam Hüseyin aleyhisselam Ərəfə duasında necə fəryad edir? Kör olsun o göz ki səni görmür. Sən hər yanda zahirsən. Mən sən nənəm deyə dayı mənim nə qəmim var? Mən elə bir mənzilə tərəf gedirəm ki, fi məqədi sidq ində məlikim müqtədir. O bilirsiniz nə məqamdır? Onu heç cür izah eləmək olmaz. Allah buyurur təqvalların məqamı budur ki, gözəl bir mənzildədirlər öz də harda? Qüdrətli hökmdarın yanında, Allahın yanında. Fədxuluha aminin. Daxil olun əminamanlıqla. Rahatlıqla daxil olun. Bir adam ki hidayət olub, hər an, hər dəqiqə o məqamlara, o mənzillərə yaxınlaşır, onun vücudunu sevinç bürüyür. Nəyi də əlindən alsan qəmlənməyəcək. Yadda saxlayın o sevinç ki, nə iləsə aradan gedir o sevincdir. Oturub bir adam qəmlənir, niyə? Filan problemim var. Sənin sevincin əvvəldən səhv idi. Sən problemsiz deyə sevinirdin deyə indi problem çıxıb qəmlənmisən. Sənin sevincin gərək əl-əl-əsəlam buyurduğu kimi elə bir şey olsun ki, o daimi olsun, o hidayətdir. Hidayətə sevinəsən ki, o sevinci heç nə sənin ürəyindən çıxarda bilməyə. Yəni, qısası budur ki, dinin sözü budur ki, insan sevinəndə elə şeyə sevinsin ki, elə şeyə sevinsin ki, onu insanın əlindən heç kəs ala bilməsin Allahdan başqa. Heç bir hal o sevinci insanın əlindən ala bilməsin. Bax, bu hal müminin halıdır. Buyurur, nəşatən fi huda. Amma zəif insanların halı belədir ki, onların sevinci də ötəridir, qəmi də ötəridir. Buyurur ki, fəəmməl insan, iza məbtəlahu fəəkrəməhu və nəəməhu fəyəqulu Rəbbi əkrəməni. Və əmma iza məbtəlahu fəqədərə aleyhi rizqəhu fəyəqulu Rəbbi əhanəni. Buyurur, insana elə ki, bir neymət verdiyi sevinir. Deyir, Allah mənə əzizlədi. Elə ki, biraz əlindən nəsə aldıq, o saat qəmlənir ki, Allah məni alçaltdı. Buyurur, kəlla. Yəni, bu səhv məntiqdir. Səhv məntiqdir. Gəlib gedən şeylərə sevinmə. Elə şeylərə sevinmə ki, o əlindən çıxanda kədərlənəsən. Elə ki, elə yaşa ki, sevincin daimi olsun. Daimi şeylərə sevin. Hidayətə sevin. Ahirətə yaxınlaş, o mənzillərə yaxınlaş, onun şuası sənin bütün vücudunu bürüsün və həyatın ən çətin məqamında sevinç səni tərk eləməyəcək o zaman. O zaman heç vaxt həyatında acılıq olmayacaq, göz yaşı da olacaq, amma şirin olacaq. Zahiri qəm olacaq, amma batini sevinç olacaq. Gözündən yaş axdıqca ürəyində səfa və sevinç daha da artacaq. Allah bizi öz istədiyi bəndələrindən qərar versin inşallah. Bu bayram günündə mən bir daha sizləri o dəyərli şəxsiyyətlərin mövludu münasibəti ilə təbrik edirəm. İmkan olarsa bugün axşama qədər hər hansı bir əməl hədiyə eləyin. Ya bir ehsan eləyin, ya bir iki rikət namaz qılın, bir surə Qurandan oxuyun, nə bacarırsınızsa Peyğəmbər və İmam Sadiqə hansı əməllər üzdən istəsiniz, onlardan hədiyə eləyin Peyğəmbərə və İmam Cəfər Sadiq əleyhissalamın müqəddəs olan ruhlarına. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzzil əcəllil əkrəm və bi haqqı Muhammedin və alihit tahirin. Ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. İlahi bu bayramı bizə mübarək elə. Dünyada Peyğəmbərin, İmam Sadiqin ziyarətindən, qiyamətdə şəfaətlərindən bizi binəsib eləmə. Xəstələrimizə xüsusən nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Bir neçə adam var xəstə.